Sentyabr ayının 13-dən 15-nədək Xəzər dənizində Azərbaycan Respublikasının dəniz infrastrukturuna yönələn terror təxribat aktlarının qarşısının alınması zamanı Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən axtarış əməliyyatları keçirilməklə təxribat qruplarının zərərsizləşdirilməsi və dəniz təhlükəsizliyinin təmin olunması mövzusunda taktiki təlim keçirilib. Təlimdə Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin müasir naviqasiya və radiotexnika avadanlıqlarla, silah sistemləri ilə təchiz edilən sərhəd gözətçi gəmiləri, xüsusi hava əməliyyatları qüvvələrinin helikopterləri, pilotsuz uçuş aparatları, kütləvi qırğın silahlarının və onların komponentlərinin aşkarlanması və müəyyənləşdirilməsi üzrə xüsusi avadanlıqlar, dəniz kampaniyasından yeni qəbul edilən müşahidə, aşkar etmə təyinatlı sualtı aparatlar, yerüstü və dəniz əməliyyatlarında tədbiq üçün iti sürətli amfibiya qayıqlar istifadə olunub. 3 mərhələdə 7 taktiki epizod üzrə keçirilən təlimdə neft-qaz çıxarma rayonlarının platformaların boru kəmərlərinin mühafizəsi və müdafiəsi ilə bağlı Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin və xüsusi hava əməliyyatları qüvvələrinin gündəlik xidməti şəraitdən fövqəladə şəraitə keçirilməsi, enerji infrastrukturunun mühafizəsi zamanı, su üstü və su altı hədəflərin aşkarlanması və məhv edilməsi, sahildə və dənizdə aşkarlanan təxribat qruplarının zərərsizləşdirilməsi kimi təlim tapşırıqları uğurla icra olunub. Dövlət Sərhəd Xidməti sahil mühafizəsinin sərhəd gözətçi gəmilərinin raket komplekslərindən, həmçinin zenit artilleriya qurğularından dəniz və sahil hədəflərinə qarşı döyüş atışları müvəffəqiyyətlə həyata keçirilib, təlimdə qarşıya qoyulan vəzifələr tam həcmdə yerinə yetirilib. Xidmət rəisi general polkovnik Elçin Quliyev dənizdə sərhəd mühafizə imkanlarının təkmilləşdirilməsi və şəxsiyyətin peşəkarlığının artırılması üzrə tapşırıqlar verib.